Bir il ərzində 2-3 dəfə təkrarlanırsa, deməli bu artıq adət pozuntusudur. Adət pozuntusuna səbəb olan 10 amil barəsində danışacağım. Qalxanvari vəzinin funksiyasının artması və yaxud da ki azalması menstrual funksiyanın pozulmasına, dəyişilməsinə səbəb ola bilər. Adət günləri arasındakı müddət çoxalır və bu da menstrual siklin pozulmasının səbəblərindən biridir. Streslər, halsızlıq, yorğunluq, əsəb gərginliyi kortizol hormonunun miqdarının çoxalmasına səbəb olur. Uşaq doğulandan sonra bir il ərzində xanım əgər uşağa süt verirsə, bu dövrdə menstrual sikl olmaya bilər. Əgər aybaşı olmuramsa, onda hamilə də qalmayacağım, amma elə məhz bu vaxtlarda hamiləlik baş verir, çünki yumurta hüceyrə öz funksiyasını davam etdirməyə başlayır. Salam dəyərli xanımlarımız və izləyicilərimiz. Bugün sizinlə çox vacib bir məsələni araşdıraq, xanımlarda adət pozuntuları barəsində danışaq. Deməli, qadınlarda adət prosesi, yəni ayda bir dəfə təkrarlanır və bu adətən 21-35 gün arasında olur. Yəni, ola bilər ki, hər xanım 21 gündən bir, 22-23, yəni 35 günə qədər bu normal sayılır, menstruasiya olur. Amma bəzən olur ki, menstrual sikl 21 gündən az və yaxud da ki 35 gündən çox olur. O zaman artıq bu adət pozuntusu hesab oluna bilər. Düzdür, xanımların həyatının bəzi dövrlərində ildə bir dəfə falan menstrual siklda problemlər ola bilər. Yəni gecikə və yaxud da ki tez ola bilər. Ancaq bu proses bir il ərzində 2-3 dəfə təkrarlanırsa, deməli bu artıq adət pozuntusudur. Mən bugün sizə adət pozuntusuna səbəb olan 10 amil barəsində danışacağım. Bunlardan birincisi hamiləlikdir. Xanımlarda hamiləlik baş verdikdən sonra menstrual funksiyalar artıq kəsilir. Yəni, əgər xanım doğurqanlıq dövründədirsə və artıq adəti pozulubsa və kəsilibsə, o zaman ilk olaraq hamiləlikdən şübhələnir və bunu test dediyimiz sidik vasitəsilə olunan testlər vasitəsilə aşkar edə bilər. Amma ən dəqiq yöntəm isə ola bilər ki, məsələn, testin sonucunda negatif çıxsın, amma əslində pozitivdir. Bunu dəqiqləşdirmək üçün həkimimizə müraciət etməli, bir ultrasəs müayinəsindən keçməli və qanda müəyyən sınaqları verməlisiniz. Menstrual siklin pozulmasının ikinci səbəbi polikistik over sindromudur, yəni polikistik yumurtalıq sindromudur. Bu halda yumurtalıqların üstündə hər ay lazım olandan daha çox yumurta hüceyrəsi, yəni follikul inkişaf eləməyə başlayır və yumurtalığa baxanda onun üzərində belə üzüm dənələri şəklində xırda-xırda, yəni kistik proseslər görə bilirik və bu kistaların da hərəsinin bir dönəmdə partlaması menstrual funksiyanın pozulmasına gətirib çıxarda bilər. Bunu da təbii ki, biz necə bilə bilərik? Ultrasəs müayinəsindən və menstrual siklin 3-cü günündə, yəni səhər tezdəndən verilən hormonal müayinələri nəticəsində bu prosesi biz aşkar edə bilərik. Üçüncü amil tiroid pozuntularıdır. Yəni, qalxanvari vəzinin funksiyasının artması və yaxud da ki azalması menstrual funksiyanın pozulmasına, dəyişilməsinə səbəb ola bilər. Dördüncü səbəbimiz erkən menopozdur. Yəni, məlum olduğu kimi, xanımlarda menopoz dövrü 45-55 yaşları arasında baş verir. Amma bəzi xanımlarda 40 yaşından sonra artıq bu proses sürətlənir. Bəzən 40 yaşından da aşağı olur və adət günləri arasındakı müddət çoxalır və bu da menstrual siklin pozulmasının səbəblərindən biridir. Bundan başqa doğum kontrol haplarıdır. Yəni, hamiləlikdən qorunmaq üçün istifadə etdiyimiz hormonal dərmanlardır. Bu dərmanların təbii ki, tərkibində ya estrogen, ya progesteron hormonu olur və bu hormonların nəticəsində, yəni xanım hamilə qalmır, amma dərmanları kəsəndən də bir müddət sonra təxminən 6 ay ərzində yenə də aybaşı siklında dəyişikliklər, problemlər ola bilər. Amma bu qalıcı deyil, bir müddətdən sonra bu proses tədricən özünü bərpa edir. Bundan başqa stres faktorlardır, yəni keçirilmiş aşırı streslər, halsızlıq, yorğunluq, əsəb gərginliyi kortizol hormonunun miqdarının çoxalmasına səbəb olur. Bu da menstrual funksiyanın pozulması ilə ya gecikməsi ya da sürətlənməsi ilə nəticələnir. Digər 7-ci faktorumuz bizim kilo alıb vermədir. Təbii ki, xanımlarımızın, hər birimizin başı kilolarla bəzən dərddə olur və çalışırıq ki, arıqlayaq və yaxud da ki, çəki alaq.
Amma bədən kütlə indeksi 19-25 arasında dəyişməlidir. Bundan aşağı olanda və hətta ki, bədən kütlə indeksi 25-dən çox olanda xanımların aybaşı siklində pozuntular əmələ gəlməyə başlayır və çox zaman menstruasiya siklində pozuntular olur və bəzi aylarda isə heç menstruasiya olmaya bilirlər xanımlar. Ona görə də pəhriz saxlayanda da bunun yəni, müəyyən qayda qanunu var. Xahiş edirəm, yəni, o cür pəhriz saxlayın ki, bu adət pozuntusuna gətirib çatmasın. Digər səbəblərimizdən biri xroniki xəstəliklərdir. Xroniki xəstəliklər deyəndə biz adətən böyrəklərin, böyrək üstü vəzlərin, tiroid vəzlərinin xəstəlikləri nəzərdə tuturuq və şəkərli diabeti də bura xüsusilə əlavə etmək lazımdır. Digər 9-cu faktorumuz uşaq əmizdirmədir. Uşaq doğulandan sonra 1 il ərzində xanım əgər uşağa süt verirsə, bu dövrdə menstrual sikl olmaya bilər. Bəzən xanım artıq təbii ana sütündən süni qidalara keçən vaxtı tədricən bu proses bərpa olunmağa başlayır. Ancaq bu dövrlərdə xanımlar çox arxan olmasınlar. Bəziləri düşünürlər ki, əgər aybaşı olmuramsa, onda hamilə də qalmayacam. Amma elə məhz bu vaxtlarda hamiləlik baş verir. Çünki yumurta hüceyrə öz funksiyasını davam etdirməyə başlayır. Sonuncu səbəbimiz isə keçirilmiş uşaqlıq daxili əməliyyatlardır. Belə ki, uşaqlığın daxilində abortlar, uşaqlığın qaşınması və digər yəni, cərrahi müdaxilələri nəticəsində çox vaxt menstrual siklin pozulması ilə nəticələnir. Bu qədər, hörmətli xanımlarımız, mən sizə 10 amil sadaladım. Yəni, menstrual funksiyanın pozulması bir səbəblə əlaqəli deyil. Gördüyünüz kimi, mən artıq 10-unu sizə saymış oldum. Odur ki, siz bu məsələdən narahatsınızsa, əgər sizdə menstrual funksiyanın pozulması varsa, mütləq ilk öncə səbəbini araşdırın, sonra müalicə olun. Diqqətinizə görə təşəkkür edirəm.